Endi göylərinə qara buludlar. Boyandı alqana bu gün bəyaz qar. İsti yatağımda ölməyə nə var? Yoxdur. Yoxdur yurdum yuvan ağla. Ağla qərənfil. Qansızlar qanımı içməyə gəldi. Qəlbimə dərd qubar verməyə gəldi. Qanına susamış dinliyə gəldi. Məhvuldu arzular. Ağla. Ağla qərənfil. Qaytar vətənimi. Qaytar vətənimi yurdumu. Qaytar. Üç rəngli bayrağım göylərə ucam. İncidir, incidir qəlbimi belə bir sual. Hanı haqq ədalət? Ağla, ağla qərənfil, ağla. Həsrətəm o isti qucağına mən, atamın, babamın ocağına mən. O, nankör düşmanın acığına sən, qəmləm yox. Sevincdən ağla, ağla qərənfil. Bakımın qatili qana boyansın. Məhv olsun bayrağı, yurdu talansın. Onun da bizdəki ürəyi yansın. Kil oldu arzular, ağla qərənfil. Ailən dağılıb, mərən olubdu. Laçının xocalın viran olubdu. Səni boynu bükük gələn olubdu, dik tutub başını. Ağla, ağla qərənfil. Var olsun dövlətin, yaşasın xalqın. Qeyb olsun yaralar, sağalsın bağrın. Daha ağlamasın, nə qızın, oğlun. Xalqının yerinə ağla, ağla qərənfil. Ayılsın qəflətdən açılsın pərdə, mənim qoç köroğlum. Babəkim nərdə? Qoyma şəhidlərin qanını yerdə. Tökülən qanlara ağla, ağla qərənfil. Gözlərim yoldadır mənim hər səhər. Gözlərim yoldadır mənim hər səhər. Aş basıb bağırıma dözdüm bir təhər. Alındı torpağım, alındı torpağım desin bir nəfər. Tək sevinc gözyaşım. Ağla, ağla qərənfil, ağla.